Ben bir mənalı şəkildə deyirəm ki, onlar bastırdıqları bütün minaların yerini verirlər, bilirlər. Bu erməni xislətindən heç bir pərakəndəli hesab yoxdur. Bu erməni xislətindən gələn bir məsələdir. Onlar bilərəkdən bu xəritələri... Yəni düşünürsünüz ki, xaotik bastırdıqlarının belə yerini bilirlər. Mən bunu əminliklə deyirəm. Bunların məqsədi Azərbaycan insanını terror eləməkdir. Və onu da eləyirlər. Biz yerüstü düşmənlərlə qurtardıq, yerin altında qalıbdır bizim düşmənlərimiz. Yəni demək olar ki, biz qurtarmışıq. Yəni şükür bu Laçın sərhəd keçid məntəqəsi qoyulandan sonra mən hesab edirəm ki, qurtarmışıq. Biz problemimizi çözmüşük. İçəridə qalan məsələlər o da bizim özümüzlükdür, onu da biz həll edəcəyik. Xəritələri onlar bilərəkdən vermirlər. Səmimi deyirlər bu məsələdə.